Selam, her vaktiniz hayır olsun. Düz Saat Talk Show seferinde de bugün biz dini tolerantlıktan, dözümlülükten, dini dözümlülükten ve böyle diye müxtəlif konfesiyaların, müxtəlif irqdən olan insanların bir yerdə yaşamasından danışacağıq. Nəyə görə məhz bu mövzuya müraciət etdik? Əvvəlcə ona görə ki, Fransada bu hadisələr baş verdi. Bu qəzetdə yayınlanan karikaturaya cavab olaraq həyata keçirilən terror aktı. Daha sonra isə Ermənistanda Gümri şəhərində 102-ci hərbi bazanın hərbçisinin erməni ailəsinin 600-ünü qətlə yetirməyə cəhd göstərməkdə, nəticədə 5-ni qətlə yetirməkdə, 1-ni isə ağır yaralamaqda, 6 aylıq uşağı ağır yaralamaqda günahlandırılır. Bu mövzuda danışacağıq. Bunun üçün studiyamıza qonaqlarımızı dəvət etmişik. Siz onlarla tanış edirəm. İlahiyyatçı İlqar İbrahimoğlu və politoloq Elman Nəsirov. Axşamınız xeyir olsun. Axşamınız xeyir. Xeyir olsun. İlqar bəy, mən bir insaniyyətdən danışaq. Çünki ailə məişət zəminində baş verən cinayətlər istənilən dində, istənilən ölkədə baş verə bilər. Və bu gümrüdə baş verən hadisə də bəzi məqamlar indi üzə yavaş-yavaş üzə çıxır. Məlum olur ki, bu qətlə yetirən şübhəli şəxs birinci dəfə deyil ki, bu evə gəlir və s. və ilaxır. Yəni, böylərin qətlə yetirilməsi aydındır nəyə görə? Tox ki, şahidin qalmaması və s. və ilaxır. Amma 6 aylıq uşağın qətlə yetirilməsinə cəhd göstərilməsi, yəni bu nə dərəcədə doğrudur və bu nə ilə izah edilə bilər? Aydındır. Ümumilikdə inancımızın yanaşması, İslamın yanaşması bu məsələlərdə bir mənalıdır və istənilən günahsız insanın, xüsusən də körpələrin öldürülməsi, onlara qarşı hər hansı bir fiziki güc tətbiqi təbii ki, inancımız mənfi dəyərləndirir və bu tək İslamın yanaşması deyil, ümumiyyətlə İslama qədər ki də olan bütün əziz peyğəmbərlərin getirdiyi inancın ana həddi olaraq öldürmə mesajı mövcuddur. Bu mənada da sözsüz ki, bu kimi günahsız insanların və xüsusən də uşaqların, körpələrin öldürülməsi, bu onlara xəbər verir ki, ümumiyyətlə dünyada son 10 illiklərdə çox ciddi mənəviyyat böhranı yaşanmaqdadır və bu onun təzahürüdür, onun göstəricilərindən biridir. Xüsusən də hərbçi üçün, xüsusən də zabit ləyaqəti üçün sığmayan bir hərəkətdir və hərbçiyə öyrədilən ən ciddi məsələlərdən biri günahsız insanı öldürməyəcəksən, uşağı öldürməyəcəksən, körpəni öldürməyəcəksən. Bu, ümumi bəşəri qəbul olunan məsələlərdir və inancımız da bunu bir mənalı olaraq qəbul edir. Ümumiyyətlə, bütün dinlər, yəni əsas konfesiyalar bu cür hadisələrə, bu cür qətillərə münasibəti necədir? Yəni, istər xristiyan, istər yahudi dinini... Mən vurguladıq bir yaqlardır. Siz sırf yəni İslamı... Ümumilikdə biz götürsək, bütün dinlərin təbii ki, bir yəni Rəbb tərəfindən, Allah tərəfindən göndərildiyi üçün bütün peyğəmbərlər, bunların da fundamental mövzularda hər bir peyğəmbər dövrünün təkamülünə görə o Rəbbin məlumatlarını götürüb, amma bəzi mövzular var ki, bunlar hər zaman ana hədd olaraq keçib və onlardan da biri günahsız insanı öldürməyəcəksən, günahsız insanı qətlə yetirməyəcəksən, xüsusilə də körpələrlə bağlı mövzulara bu bir mənalıdır və bu mənada ümumilikdə də elə terrorla da bağlı yanaşmada bu cürdür və biz bugünlərdə Parijdə baş verənləri də dəyərləndirəndə bu kontekstdə əslində dəyərləndiririk və Parijdə baş verən məsələlərə təbii olaraq bütün müsəlman dünyası və bütün əsas mərkəzlərin yanaşması bundan ibarət oldu ki, günahsız insanlara qarşı baş verənlər terrordur və bu mənfi dəyərləndirilir. Amma Parijdə baş verənlər bu mövzunun zahiri tərəfidir və unutmaq lazım deyil ki, buna qədər də mənəvi terror baş verib. İllərləndir ki, insanların inancının mərkəzi mövzularına qarşı bir mənəvi terror baş verir və bugün də davam etməkdədir. Hətta 1 milyon insanın yığışıb etiraz edəcəyi fiziki terrora qarşı
mitingdə də, etiraz mitingində də biz yenə də orada mənəvi terrorun nümunəsini gördük. Əllərdə Peyğəmbərimizə, əziz Peyğəmbərimizə qarşı olan o həqarətlər var idi. Və yaxud yenə də həmən o etiraz mitingində birinci sırada gedən insanlar içində son illərdə Qəzzada, Fələstində minlərlə, on minlərlə uşağın körpə qatili olan əslində bir İsrail rejimini, Siyonist rejimini Netanyahu'nun gedməsini də biz müşahidə etdik. Ona görə də hal-hazırda görsənən bundan ibarətdir ki, bir tərəfli baxılır dünyadakı bu proseslər. Fiziki terror qınandığı kimi mənəvi terror da bir mənalı olaraq qınanmalıdır və bu günlərdə Roma papasının çox önəmli bir açıqlaması oldu bu kontekstdə ki, söz azadlığı, özünü ifadə azadlığı insanların inanclarının mərkəzi mövzularına toxunma baxımından yəni bunu söz azadlığı kimi, bunu özünü ifadə azadlığı kimi təqdim eləmək olmaz. Orada bir məhdudiyyət olmalıdır və özünün vurğulanmasında da maraqlı bir məsələ var idi. Gidir, mənim hətta ən yaxın dostum, mənim valideynini misal çəkir, ona qarşı bir hörmətsizlik edərsə, mən deyir ona tərəf yumruq uzada bilərəm. Yəni onu göstərir ki, insanların o daxili fitri xüsusiyyətləri eynidir. İnsanlar üçün təhqir, insanlar üçün həqarət çox ciddi mövzulardır. O ki, qaldı inancı mərkəzi mövzularından bağlı. Bu mənada sözsüz ki, bu günləri söz azadlığı və özün ifadə azadlığı adı altında baş verən inanca qarşı, xüsusən də İslam'a qarşı olan o həqarət bir məna olaraq qınanmalıdır. Bu mənəvi terrordur və bunun söz azadlığına, özün ifadə azadlığına heç bir aidiyyəti yoxdur. Çünki söz azadlığı və özün ifadə azadlığı insan ləyaqətinə söykənən bir anlamlardır. Və haradakı insanların duyğuları aşağılanır, orada artıq azadlıqdan və özünü ifadədən söhbət gedə bilməz. Bu mənada baş verən bir mənalı olaraq həm fiziki terror pislənilməli, həm mənəvi terror pislənilməli. Mən bu sualı istəyəm, hər ikiniz cavab verəsiniz. Sir deyil ki, bütün bu terror qruplaşmaları arxasında dayanan güclər var və bu jurnal kimi, qazet kimi ilk dəfə deyil belə karikaturalar çap olunur da. Yəni, sizə elə gəlmirmi ki, bu bilərəkdən planlaşdırılmış bir aksiyadır? Yəni, buradan Charlie bu karikaturanı çap edir, oradan həmin o xüsusi xidmət orqan vasitəsilə həmin o belə deyək, qruplaşmanın üzvlərinə tapşırıqlar verilir, onlar gəlirlər, terror aktı həyata keçirirlər və nəticədə İslam dünyası terrorçu kimi, İslam isə terror dini kimi təqdim olunur. İlqar bəy, sizcə nəyə görə məhz Fransa? Misal üçün, aydındır ki, sir deyil ki, əgər bu terrorçu qruplaşmaları varsa, onların yekekalarının əksəriyyəti Fransadadır. Çünki Afrikadan çoxlu miqrantlar var Fransada, onlar da bir çoxu müsəlmandır. Nəyə görə Fransa, İsveç və yaxud da İsveç yox? Aydındır, çox yox. Maraqlı mövzulardır bunlar və sizin dediyiniz nöqtə də çox önəmlidir. Burada məncə bir neçə pərdə arxası nöqtələrə də toxunmaq önəmlidir ki, bu dediyiniz mövzulara da gəlib çata bilək. Baxın, dünyada çox ciddi proseslər gedir. Biz əsas onu unuduruq ki, hal-hazırda dünyada çox ciddi bir mənəvi böhran yaşanır. Hal-hazırda son əsrlərin, belə demək olarsa, modernitə dövrünün gəlib çıxdığı çox ciddi bir mənəviyyat böhranı var və hal-hazırda bəşəriyyətin bir krizaqruskası, yəni yenidən hansısa təzə formatlar, hansısa təzə paradigmalara keçid ərəfəsindədir. Və bir mənalı olaraq gözlənilən budur ki, yeni 21-ci əsrin bu çağırışlarında İslamın xüsusi özəl yeri var. Dünya ictimaiyyəti, dünya aydınları, dünya intellektualları İslama gəlməkdədir. Və bu bir mənalıdır. Belə olan bir situasiyada artıq çox ciddi olaraq bu müşahidə olunur ki, son illərdə xüsusilə hansı yolla olur olsun bu prosesi ləngitmək, hansı yollar olur olsun artıq İslam, müsəlmanlar kəmiyyət olaraq Avropaya daxil olub və dəqiq rəqəmlər var, statistik rəqəmlər var ki 25-ci ildə necə olacaq, 35-də necə olacaq, 40-də necə olacaq, 2050-də necə olacaq, kəmiyyət olaraq artır. Amma bu kəmiyyətlə yanaşı, bu kəmiyyət artaraq demografik böhran isə yerli əhalidə fövqəl dərəcədə çoxdur. Və bununla yanaşı ciddi keyfiyyət, İslamın oradakı çox ciddi keyfiyyət yumuşaq güc olaraq, soft power olaraq inkişafı gözlənilir. Və yerli intellektualların İslama gəlişi ilə bu baş verə bilər. Və hal-hazırda
bütün bu prosesler aslında bütün bu baş verenler o prosesi ləngitmək üçündür. Nə yolla olur olsun İslamı Xoxan kimi təqdim etmək və günləri Avropa aydınlarını, Avropa intellektuallarını hər hansı vasitə ilə olur olsun onların İslamla tanışdığını və hər hansı formada dərindən yaxınlaşmasını əngəlləmək. Bu mənada biz bu hadisədən bir neçə həftə öncə bütün Avropanı İslamofobik mitinglər bürümüşdü. Başdan ayağa bürümüşdü. Və bu hadisə bir mənalı olaraq xüsusi bir tarixə seçilmişdi. Dünyada, bütün müsəlman dünyasında əziz Peyğəmbərimizin mövludu qeyd olunan vəhdət həftəsində salındı bu. Və bunu da unutmalı deyilik ki, bu proseslərdən artıq bir neçə ay öncədən başlayaraq bunun başqa bir forması, yəni Suriyada bir başqa forması İraqda baş verməkdir. Yəni biz iki tərəfdən İslamın Xoxan obrazının yaradılmasını görürük. Bunun bir tərəfi Suriyada, bir tərəfi İraqda baş verir. Yəni təkfirçilər tərəfindən bir mənalı olaraq nə qədər cinayətlər törədilir və elə bil ki bir dürməyə basıblar və bunları işə salıblar. Nəticədə bütün İslam adına olan bir dövlət, İslam peyğəmbər adını daşıyan bir bayraq, İslam şuarlarını deyərək ən ağır cinayətlərini iləmə, bu tərəfdən ictimai rəydə çox ciddi manipulyasiya iləmə imkanları yaradır. İndi bu best deyilmiş kimi birbaşa Avropanın ən ciddi demokratiya paytaxtlarından biri olan söz azadlığının, özünü ifadə azadlığının, respublika dəyərlərinin ən fundamental yeri olan Parisdə bunu etmək lazımdır. Mən miqyasca bu baş verəni sentyabr, 11 sentyabrla müqayisə edirəm və hesab edirəm ki, biz Fahrenheit 9-11 kimi Fahrenheit 7-1-lə də yaxın vaxtlarda yəqin ki qarşımıza çıxacaq və nə baş verdinin daha pərdə arxalarını görəcəyik. Bir mənalı olaraq görünən budur ki, kart blanş alınmaq mərhələsinə doğru gedilir. Ha tərəfə yönələcək, necə olacaq? Baxın, ilk dəfə idi ki, bu politoloji baxımdan da çox maraqlı olarsın da fikirlərinizə deyik. İlk dəfə idi ki, artıq geostrateji toqquşma müsəlman coğrafiyasından kənara çıxmışdı. Ukrayna böhranından sonra geostrateji toqquşmanın artıq qarşı durması ilk dəfə idi ki, İslam coğrafiyası ilə bağlı deyil idi. İndi biz yenidən hal-hazırda görürük ki, bəşəriyyətin hal-hazırda yenidən ajandası, yenidən gündəmi qayıdır müsəlman coğrafiyalarla. Bu haralara təzə intervensiyaları getirib çıxarda bilər. Yadımıza salaq, 11 sentyabrdan sonra nə baş verdi? Əfqanistan, İraq, hansısa silahlar güya var idi. Sonra çıxdı ki, heç biri yoxdur. Və biz bugünləri bu mənada, amma bir dənə önəmli məsələ var. Bugünləri İctimai rəy bunu artıq qəbul eləmir. İctimai rəy bu indoktrinasiyanı, bu beyin yuğulmasını artıq qəbul eləmir. Yeni bir etapdır və kifayət qədər skeptik yanaşmalar var və bu çox önəmlidir. Siz çox maraqlı fikirlər səsləndirdiniz mənəviyyatda terrorizmlə bağlı məsələ. Görün, indi adicə bu 7 yanvar hadisələrindən sonra nəinki müsəlman dünyası, hətta onun terrorusu, doğrudan da terrorusu olan müəyyən qruplaşmalar var. Onların özü də heç bir yerdə xristiyan, heç bir yerdə İsa Peyğəmbərin karikaturasını çəkməyiblər. Bir mənə bir müsəlman ölkəsinin bir nəşrin göstərin ki, cavab reaksiyası, adekvat reaksiya olaraq İsa Peyğəmbərin karikaturasını çəksin. Yoxdur. Yo, burada bu İsa mütləq bir parantez arası deyim. İsa Peyğəmbər də bizim üçün çox müqəddəsdir və hətta onların bunu çəkərkən də biz bunu çox mənfi dəyərləndiririk. Biz yəni söhbət ondan gəlir. Yəni İslami, İslami kimlikdə İsa Peyğəmbər də çox əziz və dəyərlidir. Məsələn, onda İncildə də, Xristian yanaşmasında da digər peyğəmbərə təhqir məsələsi yoxdur. Yoxdur, tamamilə yoxdur, doğrudur. Söhbət, yəni mən müsəlman deməli tərbiyəsindən, əxlaqından, bəli, bəli, və eyni zamanda qarşı tərəfin əxlaqından danışmaq istəyirəm. Yox, bu ümumiyyətlə İslami kimliyi olan şəxs bir mənalı olaraq İsa Peyğəmbəri də müqəddəs bilir və bu ümumiyyətlə düşünmürəm hər hansı səmimi xristiyan da bu işi görə. Mən başa düşünürəm ki, yəni bir müsəlman üçün Peyğəmbərin karikaturası çox belə yəni alçaldıcıdır. Yəni əsəbləşdiricidir. Yəni cavab vermək istəyir, bu nəvəzini çıxmaq istəyir. Amma digər tərəfdən yəni insan nə qədər cahil olsa belə başa düşür ki, bu provokasiyadır. Bəli, bəli. Yəni provokasiya getməmək olar mı?
Ümumilikdə İslamın məntiqi var. İslamda ümumilik götürdükdə cahillə rəftar modeli var. Rəftar formulu var və Qur'an-ı Kerimdə də ayədə də gəlir ki, İbadur Rəhman əlləzinə yamşuna lələrzi həvna və izə xatəbəxumul cahiluna qalu salama. Allahın, Rəhman Allahın bəndələri o keslərdir ki, yer üzərində təvazu ilə yeriyərlər və cahillərlə üzdə gəldikləri zaman onlarla salama tərzində ağılla, məntiqlə, onların səviyyəsinə enmədən, qeyri-adekvat rəftarlar eləmədən davranarlar. Bu İslamın cahillə davranış modelidir. Bu mənada baş verənlərdən bir mənalı olaraq İslam ümməti Peyğəmbərimizin ən gözəl əxlaqına uyğun cavablar verməlidir. Rasional, şuurlu, düşüncəli. İkinci mühüm məsələ, İslamda samasud yoxdur. İslamda kim kimi istir, harda götürdü, necə elədi, cəzalandırdı, üstəlik günahsız insanları da cəzalandırdı. Belə məsələlər yoxdur. İslam bir nəhəng, ilahi bir təlimdir ki, burada bütün bu mövzularla bağlı əqli, şuurlu davranış modelləri var və hal-hazırda baş verən məsələlər elə bir daha onu təsdiqləyir ki, bu birdən-birə olmadı, bu təsadüfən olmadı. Bu hazırlanmış çox ciddi bir provokasiyadır. Hazır, bu beyin mərkəzlərinin bu mərhələ üçün, bu dönəm üçün, gündəmi dəyişmək üçün hansısa arxa mövzuları, nəsə məqsədlər var, onlar daha çox aydın olacaq, üzə çıxacaq. İndi bugünlərdə biz görürük ki, yeni bir növ məsələlər üzə çıxır. Siz diqqətli olun, müsəlman coğrafiyasının başına nə oyunlar gəlir? İllərlə də Əfqanistan özünə gələ bilmir. İllərlə də İraq özünə gələ bilmir. Suriya konusu. Haralara gəldi? Suriya haradan haraya endirildi? İlk fürsətdə Türkiyə daxil olunacaq. Səhlər olunacaq. Türkiyə özü bu prosesin içində və iki tərəfdən proses gedir. Diqqətli olsaq, bir tərəfdən təkvirçilik, təkvirçi vahabilik, radikal qrupların vasitəsilə bir növ hərçəng kimi bunu harasa salırlar, sonra onun da oradakı metastaz baş verir və sonra onunla mübarizə adıyla da bir işlər baş verir. Hansı cəmiyyət, hansı toplum ona yoluxursa uzun illikli bir həstəliklərə yoluxur əslində. Digər tərəfdən diqqətli olsaq, bir kompleks yaratmaq istəyirlər müsəlman toplumda. Bir özünü narahat hiss etmə kompleksi. Yəni biz baxın beləyik, biz terrorçuyuq, biz bax insan haqlarına qarşıyıq, biz demokrasiyaya qarşıyıq, biz özünü bəzən Roma papasından çox katolikliyi eləmək istəyən müsəlman toplumunun bəzi güya intellektualları meydana çıxır. Deyilərə nə olsun ki, nətər olsun ki, tamamilə yanlışdır. Mən düşünürəm ki, bu mərhələlərdə, bu mövzularda müsəlman toplumu, İslam toplumu böyük inkişafla çıxacaq. Və mən hesab edirəm, bu proseslərdə ən böyük müttəfiqlər İslam dünyasının içində rasional, ağıllı, düşünən insanlarla Qərb toplumunun içində rasional, ağıllı, düşünən insanlar arasında bir ittifak var. Bugünləri Avropa cəmiyyətində, Amerika cəmiyyətində həmən o pul ödəyicilər ki var, onlar diqqətlə baxsalar ki, bu gündəm onların pullarını haralara aparıb çıxardır. Hansı məsələlərə aparıb çıxardır? Onların ödədiyi o pullar, onların o qazandıqlarından ödədiyi o pullar nələrə sərf olunur? Və bunlar hamısı çox önəmli məsələlərdir. Mən düşünürəm ki, bu günlərdə Roma papasının birdən-birə belə bir konkret açıqlamanın verməsi özü təsadüfi deyil. Və bu prosesi davam eləmək lazımdır. Dialoq lazımdır, danışmaq lazımdır və qırmızı xətləri təbii ki, keçməyə imkan vermək lazımdır. Çox mühüm bir məsələdir. Müsəlman ölkələri xüsusilə bir neçə müsəlman ölkə bu məsələdə vahid mövqe ortalığa qoymalıdırlar. Türkiyə, İran, Misir bu üç nəhəng ölkə müsəlman dünyasının üç avantqard ölkəsidir. Bunlar bu mövzuda özlərinin vahid platforması, vahid yanaşmaları olmalıdır bu məsələlərdə. Birgə çıxış eləməyi bacarmalıdırlar və çox sevindiricidir ki, həm Azərbaycan toplumu bu məsələdə müsəlman ümmətinin, İslam ümmətinin tərkib hissəsi kimi özünə aparır və çox sevindiricidir ki, Azərbaycanın xarici siyasətində də bu mövzuda net bir mövqə var. Ki, xarici mövqeyimizdə də, bizim xarici siyasətimizdə də aydın mövqə var. Fiziki terroru pisləyirik, amma fiziki terrorla yanaşı heç də ondan aşağı olmayan, hətta ondan da bizi daha çox ağrıdan bir mənəvi terror var və bunu da pisləyirik və bu da dayandırılmalıdır. Hesab edirik ki, müsəlman ölkələrində olan insanlarda bu proseslər həm də İslami identikliyi artırır və mən məsələn ümidliyəm, hesab edirəm ki, bu proseslər bəşəriyyətdə yeni paradigmaların inkişafına gətirib çıxardacaq, yeni mərhələləri gətirib çıxardacaq. Çünki mənəviyyatsız olmur və
Allah'ı insan hayatından kenarlaştırmanın olmur. Bugün hem de Fransa'da ve Avrupa'da bu baş verenler illerle moderniteden bu yana dogmalaşmış sekülerizmin böhranıdır. Yeni bir mərhələ keçilməlidir. O mərhələ üçün də görünür belə böhranların da meydanlara çıxması gözləniləndir və bunlardan sonra yeni bir yol həlləri, yeni bir yol xəritələri meydana çıxacaq və bu məsələdə tək müsəlmanlar ya tək Avropalılar bu məsələdə çıxa bilməzdir. Birgə, birgə düşünərək, yollar arayaraq inşallah çıxarırıq. Təşəkkür edirəm. Təşəkkür edirəm studiyamıza gəldiyinizə görə və maraqlı söhbətə görə. Xatırladım ki, studiyamızın qonaqları politoloq Elman Nəsir və ilahiyyatçı İlqar İbrahimoğlu idi. Biz dini dözümlükdən, dini tolerantlıqdan və təəssüf ki, bunun olmamasından, bəzi ölkələrdə bunun olmamasından danışırdıq. Bu həftəlik bu qədər, gələn həftəyə kimi. Salamat qalın. Siz də sağ olun.